Elin sözündə. Yeni təhsil standartları. İnformasiya ötürməkdən ibarət olmalı deyil. Ölkəmizdə distant təhsil yoxdur. Bəxtiyar müəllim, bugün durum necədir? Kağız parçası verməyən universitetlərə sahib olmalıyıq. Nə qədər hazırlıqsızıq? Biz o qədər də irəli gedə bilmirik. Məsuliyyət kimdədir? Valideynlərdən çox şey asılıdır. Gün müəllimin üzərinə çox böyük ağır yük düşür. Bu dəfə təhsildən danışdıq. Bir neçə universitetin fəaliyyəti dayandırıldı. Davamlı olaraq reformlara ehtiyac var. Sistemi dəyişməyə başlayacağıq. Cəhalətə qarşı yeganə silah təhsildir. 24 may saat 15:10-da. Bəlkə başlayaq. Space-də. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.